Heç vaxt öz problemlerini özü həll etmeyen iktidarında olmayan Ermənistan yenə öz ampulasındadır. Hələ 44 günlük müharibə vaxtı hər vəşdən kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını Ermənistan-Azərbaycan münaqişəsinə cəlb etmək istəyirdi. Halbuki Rusiya Prezidenti Vladimir Putin açıq şəkildə bildirmişdi ki, təşkilat Ermənistanın yalnız beynəlxalq hüququna tanınmış sərhədləri çərçivəsində legitimdir. Əməliyyatlar isə məhz Azərbaycan ərazisində gedirdi. İndi də ermənilər çıxallıqlarından qalmırlar, hətta rəsmi Moskvaya qarşı ultimatumlar irəli sürürlər. Ermənistan silahlı qüvvələri artıq demək olar ki, hər gün Azərbaycan-Ermənistan sərhədində atəşkəsi pozurlar. Həmin ərazidə yerləşən Azərbaycan ordusunun mövqeləri mütəmadi olaraq atəşə tutulur. Sərhəddə gərginlik yaratmaqla Ermənistan tərəfi kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını baş verənlərə cəlb etməyə çalışırlar. Artıq erməni ekspertlər də KTMT-yə az qala ultimatum verirlər. KTMT kağız üzərində təşkilatdır. Mən Ermənistanın KTMT-yə üzv olmağının heç bir mənasını görmürəm. Əgər siz bizi qorumursunuzsa, biz niyə bu təşkilatda qalmalıyıq? Əgər Rusiya öz öhdəlikləri çərçivəsində Ermənistanı qorumaq istəmirsə və bacarmırsa, o zaman bu razılaşmalar nəyə lazımdır? Axı onlar həqiqətən də Ermənistanın başqa yöndə əməkdaşlıqlar etməyinə mane olurlar. Rusiya bacarmırsa, gəlin İranla əməkdaşlıq edək, gəlin Fransa ilə əməkdaşlıq edək, gəlin Amerika Birləşmiş Ştatları ilə əməkdaşlıq edək. Azərbaycanda ekspertlər isə Ermənistanın faktiki olaraq Rusiyanı şantaj etdiyi fikrindədirlər. Ermənilər isə bu gərginliklə çalışır, diqqəti cəlb etsin, çünki yenə də hansı bir onların ya Minsk qrupu vasitəsilə ya qərbdəki olan onların himayə edən dövlətlərin vasitəsilə yenə də bu məsələləri müzakirəyə gətirmək. Və bu gərginlik sərhəddə buna hesablanıb ki, dünya gözün bu məsələyə yenə də diksin. Ekspertlərin fikrincə indi Ermənistan onların maraqlarını müdafiə edəcək böyük qardaş axtarışındadırlar. Bu isə özlüyündə həm siyasi kontekstdə, həm də mənəvi siyasi kontekstdə ikrah doğurur. Çünki ermənilər daima zəif olduqda xidmət etdikləri xalqlara biraz güclənən kimi xəyanət ediblər və yaxud bir başqa kimsə onları xəyanətə sövq edən zaman dərhal çörəyini yediyi, onun təhlükəsizlik çətiri altında gizləndikləri dövlətlərə xəyanət ediblər. Və bugün postsovet məkanda yaranmış kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının mövqeyinə də yenə onlar xəyanət edirlər. Rusiya və KTMT isə bəyan edir ki, Ermənistan sərhədinin mühafizəsi ilə bağlı rəsmi İrəvanla danışıqlar Azərbaycanla Ermənistan arasında demarkasiya baş tutduqdan sonra mümkün ola bilər. Fidan Şakirqızı, İlqar Abdullayev, İTV Xəbər.